Bura dəniz səviyyəsindən 235 metr hündürlükdə yerləşən Qılınc Palçıq Vulkanları ərazisi adlanır və ərazinin turizm potensialı nəzərə alınaraq burada turizm kompleksi yaradılacaq. Qeyd edək ki, bu ərazidə turizm kompleksinin yaradılmasının bir çox üstünlükləri var. Belə ki, məndən solda gördüyünüz tərəfdə dünyanın ən böyük palçıq vulkanlarından biri olan Torağay, eləcə də digər vulkanlara mənzərənin açılması, o cümlədən bura gələcək turistlərin əlverişli sərbəst gəzintisi üçün 3 vulkan qrupunun olması, həmçinin bu ərazinin Qobustan qoruğuna yaxın olması buranın turizm üstünlüklərini artırır. Palçıq Vulkanları Turizm Kompleksi Bakıdan 59 km cənub-qərbdə, Qobustan qəsəbəsindən təxminən 17 km şimal-qərbdə yerləşən ərazidə yaradılacaq. Növbəti turizm infrastrukturunun yaradılması layihəsi regionların 2019-2023-cü illərdə sosial-iqtisadi inkişaf dövlət proqramı çərçivəsində icra olunur. İlk dəfə belə bir layihə icra olunacaq. Yəni Palçıq Vulkanlarının təbliği istiqamətində belə bir ilk turizm kompleksinin tikintisi budur. Ölkədə bildiyimiz kimi balneoloji əhəmiyyəti olan digər Palçıq Vulkanları da var və müvafiq qurumlarla həmin Palçıq Vulkanlarından bura palçığın daşınması nəzərdə tutulur ki, ilkin olaraq turistlər burada həmin Palçıq Vulkanlarının balneoloji xüsusiyyətləri bu kompleksin tərkib hissəsi kimi turistlərə müxtəlif formalarda təqdim ediləcəkdir. İşlərin ən qısa zamanda başlanması nəzərdə tutulur və maksimum dərəcədə tez bir zamanda yekunlaşdırılıb istifadəçilərə təhvil verilməsini planlayırıq. Əraziyə gedən yol infrastrukturunun qurulması üçün Qobustan qoruğundan Qılınc və ətraf ərazilərdəki vulkanlara gediş-gəlişi təmin edəcək, eləcə də Bakı-Qobustan-Palçıq vulkanları turizm klasterinin yaranması ilə nəticələnəcək 20 kilometrlik yolun çəkilişi planlaşdırılır. Konsepsiya ondan ibarətdir ki, kompleksin binası yuxarıdan krater kimi görünəcək. Eyni zamanda burada emalatxana da fəaliyyət göstərəcək, sərgi zalı və kafe də olacaq. Sahəsi 12 hektar olacaq kompleksdə yerli sakinlər və turistlər üçün hər cür şərait yaradılacaq. Belə ki, burada kvadrasikl ərazisi, piyada yürüş yolları, zipline və baxış qülləsi, eləcə də avtodayanacaq və müalicəvi vannalar yaradılacaq. Qeyd edək ki, Azərbaycan dünyada Palçıq vulkanlarının nadir və klasik inkişaf regionu kimi tanınır. Yer kürəsindəki məlum 1700 ədək Palçıq vulkanından 700-ü ölkəmizdədir. Onlar əsasən Abşeron yarımadası, Şamaxı, Qobustan, Cənub-Şərqi, Şirvan və Bakı arxipelagındadır. Onlardan 350-si aktiv vulkandır.